Çekirəm ha bac. Zarafat edirəm, sürəm ver. Şeydə salıb durun tabaya motosikleti. Mənə deyir gəl bunu çıxart da. Salam aleykum. Salam. Təsadüfən ben moped aza getmirsən? Moped aza getmirsən? Çox sağ ol qadar. Sağ ol. Yo, çox sağ ol. Hal-hazırda 4 nəfəriyik. Bunu da qeyd edelim ki, moped azın açılışına dəvət edirlər. Hal-hazırda gedirik ora. Çalışacağım hər şeyi çəkim, bütün mopedlər haqqında çəkim. Aksesuarlar da olmalıdır, onlar da çəkim. Geyimlər olmalıdır, onlar haqqında da çəkiliş edeyim. Siz də maraqlı bir görüntülər izleyin. Tam da probka vaxta çıxmışıq. Ama bizi saklamak olmaz. Yaxşı burada maşınlar birbirine çamışa aralar alıp yanırlar. Qabağımdaki motosiklet Bajaj NS200'dü, 200 kublu. Röşəndə Hajuteyr 150S, məndəki modeldən. Qabağımızdakı göy motosiklet. Ona yaxşı fikir vermədim. Avariya oldu. Aha, bronzlu bədbaxt gündədir. Siz də avariya elədiniz. Özdür ki, harada? Arxadan vurdu. Arxadan bir dənə beton qarışdırım maşın çıxır avqoma. Qazı sıxıb və... Gedir. Hara kimi gedəcək? Sağa çıxmaq lazımdır. Bu Zongshen'dir. Zongshen TX150 kublu. Burada da şirniyat sef var. Şirniyatı neyse burada. Ama yaman sustamışam. Açılış qəşəng olacaq deyəsən. Açılış qəşəng olacaq. Red Bull da gəlib. Açılış, hə, iştirakı gəlmişik də. Hə.
Salam Eleş. Hoş geldin. Neyse, maraqlı olacaq, həqiqətən də hiss edirəm. Mopedazın açılışına, daha doğrusu moped o azdı. Tek burası. Hoş geldin. Hem de siz gelin. Sağ olun. Bakın promosyonu seçerim. Yani esas bunlarda onlara bakmayın. Bu ikisi de esas. Her birinizi hoş gördük. Çok sağ olun ki bizim için vacib olan bir günde. Bizi tək koymadınız. Məlumat üçün bildirmək istəyirəm ki, şirkət olaraq bizim məqsədimiz motosiklet və moped sürənlərə xidmət göstərməkdir. Bundan əlavə müasir avadanlıqla təchiz olunmuş servis olaraq da sizin xidmətinizdəyik. Salonumuzda olan moped, təbildə, aksesuarlar, bunlar hansı deməli, YDA, RPS, SIM və MTHLUS. Dünyaca məşhur biletlerle məxsusdur. Və sizi çox insanda saxlamadan istəyərdim salonumuza keçək və salonu gəzməyə dəvət edirəm. Çox sağ olun, bir daha gəldiyiniz üçün. Açılış oldu, girdi içəri. İndi sizi ümumi moped və kaskallarla tanış edəcəyik. CM-in markasıdır. Burada gördüyünüz kimi əziz 125 kublu. Burada gördüyünüz kimi məlumatlar var. Çəkisi 125 kilo, 125 kub. Təkisindir, avtomat. Bəli. Yanacaq səni 8 litr. Garanti 6 ay və ya 5000 km qədər. Yəni hansı tez bitsə ona qədər garanti verilir. Amma qəşəng oldu. Moped sayılır əslində bu. Moped skuter. Skuterdir, motoskuter. Qiyməti yazılmışdır. Yox, qiymət yoxdur. Burada yük qoymaq üçün. Qalıb mənim. 140. Röşen bizde de 140 yazdı bundan. Gedər bu yüngüldür. Hə. Bunlar elektrikdir. Hə, elektrikdir. Hə. Bunlar elektrik mopedlərdir, gördüyünüz kimi. Üstündə iki pult verilir, signalizasiya. Canım qaç bir tane şey çəkir. Burada deyəsən şeydir. Ayrılar, yəqin akkumulyatör. Ayrılar yəqin. Pasajir noşqalar da var. Sənə deyim, elektrik motorlar var, çox sürətli olur həqiqətən. Fikir verin, diskinə bak, içi doludur. Tormoz sistemi diskdir, fikir verin. Ayaq altısı da var. Akkumulyatör yeri də buradadır. Hə, akkumulyatör. Ya, deyə. 98 kilo, bu da elektrik daha, 1200 wattdır. 45-55 kilometr polunu batareya kaynağından gedə bilir. Bunun dizaynı ondan daha çok hoşuma geldi. Məncə də. Bunun rəngi adamı çəkir. Bir tane favori bir tane var. Lentik. Rəngi də... 99 boş motor qoyublar buna. Akkumulyator növü litium. Enerji yığma müddəti 7 saatdir. Tam enerji ilə gedir 60-70 km tonu belə desək tutundan gedir. O onun ağıdır. Ağı da çox qəşəng görünür. Bir də görürük. Qaratılı göy rəngdir. Hamısı eyni modeldir. Bak, iki rənglər ayrı. Bu daha qəşəngdir. Şirindir bu. Rəng çeşidləri çoxdur yani. Qırmızı da. Bak, qızlar üçün qəşəngdir. Çox da qiymətlərin hazıra bilmirik. Bir nəfər olsaydı yəni qiymətlərini soruşardı. Qiymətlər təqribə burada kreditdə var. 800 min mat ilkin ödəniş, qalanını aylığa salırlar. Bu 50 km saat sürətlə gedir. 55-65 km tonlu tutumla, baterka tutumundan yol gedir.
Sizin yığmasındakı 2-3 saat. Bu obrislərdə daha sürətli. Obrislər 7 saat idi. Həm də ki 2000 wattdır bu. Bu da 1500 wattdır. 4-6 saat yol gedir. Bunun bu hissəsi dizaynın qəşəng gəlir fikri. Arxa qabaq disk formasıdır. Bunda da eyni. Bagaj da belədir. 50 kubluq benzinlə işləyən maketlərdir. Sırıqda 80. Bunlara sənət prava tələb olunmur. Arxada görüntüsü qəşəngdir. Biraz klassik bir veriblər. Vespa yaxşıdır. Asayı götürücə bagaj açmalı yerim. Dərinliyi də bir xeyirdir, gördüyünüz kimi. Bura kaska yerləşər. Yəni qol girir. Amma bu fəsbəki yerləşməyə, şələsiz kaska yerləşir. Bu da eyni modeldir, biraz rəngləri fərqlidir bunun rəngi. Bunlara da eyni qaydada sənət prava tələb olunmur. Mühərrik həcmi 50 kubdan aşağı olduğuna görə. Bunlar yəni elektrik deyil, bunlar benzinlə işləyir. Yüzdə benzin sərfiyyat təxmini 1.5-2 litrdir. Gəl burada məlumatlar gəlsin. 50 kubdu çəkisi 107 kilo, 4 taklı təksilindirli mühərrikdir. Avtomatdır, təbii ki, mopeddir. 5.7 litr yanacaq çəyinə tutumudur. 2.6 at gücüdür. Sürət yazılıb 45 km/saat maksimum. Amma mən inanmıram, elə çox gedir bu. Çox gedər. Hə. Soyutma sistemi hava, təbii ki, emissiya standartı yedir. Ön tülkərin ölçüləridir. Bir də 6 ay və 5000 km zəmanət. Moped az tək moped satan yerdir ki, satdığı mopedlərə 6 ay və ya 5000 km zəmanət verir. Digər şirkətlər 1000 km zəmanət verir. 500 və ya 1000 km. Bu rəngimdə çox xoşum gəlir. Buna yaraşır. Mat qara. Buna tutur. Bu mopedlərin diskləridir. Yəni burada şey var, yəni ustalar. Ha, servis də var burada. Hə, servis də burdadır. Gəl servis çəkək bir dənə. Ehtiyat hissələri də var, hər şey var, 2-5-100 güdür, plasmaslar üzrə, belə bir yerdə inanmıram ki, ehtiyat hissəsi tapılmaya bilməz. Çünki bu qədər şey gətiriblərsə, bunun ehtiyat hissəsində mütləq ki, 100% hər cür ehtiyat hissəsi gətirir. Qış üçün. Sizdə əlbə tax görək, bu qışlıq əlcəkdir. Bununla üşümək mümkün deyil, içi o qədər qalındı ki. Özü əlimi razıdır. Xoş gəlmiş, müəllim. Termal əlcək. Bataryadan istifadə olar, üç səviyyəli istifadə mərhələsi var. İstimə sisteminin? Bəli, bəli. Batarya vasitəsilə qoşulur, üç səviyyəli istifadə mərhələsi var. Deməli, batarya inandı. Səyyarı şəkildə göstərəm bataryasını gətirəcək. Soyuq oldusa, bu noktanı basırsan, istidir əlimi. Motosikl sürənlər ən çox içi də kojadır. Parmaqların belə deyim donmasından əziyyət çəkirlər motosikl sürəndə. Yəni bu çox gözəldir. Bu da deməli, batarya səsi bu hissədən qoşulur. Taxılır bu şəkildə. Tamam, daxilində yerləşir. Əlinizə taxı zəhmət olmasa. Son sistemə mərhələsində. Aha. Yavaşlı düymə. Dərəcələri də dərəcələri artırır. Hə, hə. Ən pikətli budur. Qırmızı ən pikətli. Müəyyən bir
2 dəqiqə, 3 dəqiqə saxlayın, artıq istimal hissedir. Yəni de hissedirlər. Üstdən hissedir. Bəli, bəli. Ən lazımlısı odur ki, üstdən hissetməyi, hə. Çünki külək üstdən vurur da, əlin içində isə ehtiyac olunur. Həmçin nəzərə alsaq ki, dərinin üst səsi daha tez çatlanır deyə, bunu ona görə təhsil. Qəşəl. Çox istəyir. Buna bir dəfə belə basan sağlayın. Bəli, bəli, sönür. Adi 220 manat. Onların qiyməti neçədir? 450 manat. Kredit var da yəqin. Bəli, bəli, mümkün. Kartdan yani, keçir, kredit kart keçir, maksimum 6 dəqiqə. Maksimum 6 dəqiqə. Kredit də var. 220 volt sadə elektrik şəbəkəsinə qoşaraq enerji yığa bilər. Mən bunu əlbəttə əldə görünüşünə baxaq bunu. Diqqətimi çəkdi. Sport bayqlar üçün qəşəng görünür. Bəli. Çiçik koja damırsan, o yaxşıdan da çiçik koja elə. Əldə görünüşü bunu çox gözəl görsənir. Həqiqətən. Belə tutam. Hələ parlayım. Qoruyucular da yaxşıdır, yerində damırsan. Bəli, bəli. Bir beyin iki təkər kanalı. Vizorlar. Bu həqiqətən vizorun satılmağı çox böyük bir üstünlükdür. Nəyə görə? Çünki vizor çox çətin tapılan şeydir Bakıda. Kaskan hər yerdə satılır, vizor satmırlar. Kaskan hər yerdə satılır, vizor satmırlar. Hətta bəzən kaska satılan yerləri var isə onlar özləri vizor satmırlar. MT helmetin vizorlarıdır. MT helmetdə Bakıda çox istifadə olunan kaskalardan biridir. Yəni gördüyünüz kimi hər rəng var. Xamelyon, qara, şəffaf vizor. Hətta içdən çıxma askilərinə kimi gün askı deyilir. İstədiyiniz məhsulu Xamelyon da var. Tək şəxsiyyət vəsiqəsi ilə, yəni burdan kredit götürə bilərsiniz. Həm daxili kredit, həm də kredit kartları ilə mümkündür. Maskletlərə də aiddir o kredit. Hə, hamısına. Nə satılırsa hamısı kreditlə mümkündür. Hamısına. Doğru, bunun gözəlliyinə baxsın. Bura burası açılır. 2021 kolleksiyasına qarşı Street Fighter var. Burası çıxır. Biblet var. Bəli. Bu hissələrdə istifadə edəyərik. Aşağı çəkərək atılsın. Həm yay, həm qış rejimində istifadə edə bilərik. Həm də open face. Həm open face, həm open face. Qışın malı. Bu da Seventy firmasındandır. Seventy. Burası qoruyucu özəlliyə malikdir. Mopedazın, siz nə işlə məşğulsunuz mopedazda? Kredit nəfəsidir. Siz də yəni kredit barədə deyə bilərsiniz, zəhmət olmasa? Siz... Müəyyən məbləğ ilk öndən ödənilir, yerdə qalan məbləğ isə 3 aylıq və yaxud da cümə məbləğdən sonra 4 aylıq kreditə bölünür. Çox gözəl. Dizayn. Qəşəng dizayn. Sırf xanımlar üçün kaskalar olur, belə nəsə. Bir baxanda bilsən ki, bu xanımlar üçün dəyilir. Güllü falan. Hə, biraz nəsə. Belə bir şey gözümə dəyməyib. Onda yaq orada nəsə var, gözümə dəymişdir. Var idi, deyəsən, hə. Hər cür bax, cür. Xanımlar üçün olan kaskalar. Devam, hə, çəkilək. Rəngi qəşəng rəngi yerdir. Bu da MTR-mək. Bu da ki, kaskalar görsən, yalnızca MTR-mək. Sənə pedi də var. Bu çıxarıb yumaq olur da yəqin. Burada da kaskanın razmerləri var. Bu XL-dir. Yəni bu kaskaların sertifikatlarından da danış. Sertifikatları da var. Hə, bəzi kaskalarda şart sertifikatı olur. Bunda nədir? Dözümlülük sertifikatı olur. Hə, deyək bunu. Şart sertifikatı. Ən yuxarı səviyyəsi 5 ulduzdur. Bu 3 ulduzdur. Məsələn, indi biz indi baxsaq görəcəyik 4 ulduz və yaxud da 5 ulduzlar olmalıdır. Gəl burada. Bunlar hamısı 5 ulduz şart. Bir dənə 5 ulduzu göstərək. Bu şart sertifikatı nədir? Yəni kaskaları test edirlər, zərbə davamlılığını test edirlər. Xüsusi metodlarla. Bu kaska çox diqqətimi çəkdi. Bir dənə onu çəkək. Şart testlərə baxa bilərsiniz. Kaska alarkən nəyə fikir vermək lazımdır? Qısaca mat oxunu. Kaska başda boş qalmamalıdır. Kaskanın başa taxdınsa,
sənədən yoxlamaq lazımdır ki, bu tərpənməməlidir. Yəni kip oturmalıdır başa. Başı da ki belə ölçürsən, bax burdan belə ölçdükdən sonra neçədirsə 56 və yaxud da neçə. Bir de burada həmin razmir başın ölçüsü bax burada yazır XL-dir. Məsəl üçün mən M taxıram kaskanı. Bu mənim başıma böyük olar hədim. Bunun fikri verir, içinin qalınlığına zanına fikri verir. Bu çox gözəl kaskadır. Keyfiyyət yani, həqiqətən özünü göstərirdi burada. Baxan kimi bilinir. Yəni belə deyim, hava kanalları. 100 manatlı kaskanı alıb həyatınız riska atınca bu cür kaska taxmaq daha gözəldir. Bax, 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 bax. Bunu taxdınsa... Bütün şəhəri göz səndədir. Bütün şəhəri göz səndədir, söhbəti. Bu necə parıldayır ha, fikirlər. Ooo, özüdür ki var ha. Bir sən ne inir kaska? Sən deyən mən çəkəcəm sən frenı. Sən... Uy da, çox gözəldir, çox. Dəhşət bir şeydir ya. Yəni bu kaskanı da kreditdən əldə edə bilərsiniz. Bütün şəhərin demək olar gözü sizdə olur. Özümə orada baxın, çox paralıdır. Güzgü var mı? Güzgü başladı. Qutular var. Bu iki tərəfli qutular. Yəni həm yay üçün də, həm qış üçün. Hə, qoruyucu. Çiyində qoruyucu var, dirsəkdə qoruyucu var. Kürəkdə çox nazikdir yəni qoruyucu. Təqribi open face kaskaların qiyməti 80-150 manat aralığıdır. Saytlarında bəlkə də olar hamısında. Hə, saytlarında qiymətləri demək olar hamısında var. Yəni dizaynı çox mükəmməldir kaskaları. Orada gördüyümüz full face-in dizaynında da qəşəng asılışı təşkil ediblər. İndi çıxaq çölə bir dənə baxaq. Mən istəmirəm. İstəmirəm ki, Süleyman bəy həvəsdən düşsün, bayaqdan gözləyir. Salam hazır. Hələ hal-hazırda ilk dəfə sürənlər sürür. Kapet ilk dəfə. Yarada bir-birin hazırlığını görənə qədər. Hamı evə gedir, amma keçdir. Evə gedir, evə götürün xanım, elə nədir, qurbandır bir də. Bir dən mopedə söhbətini eləmirik. Deməli, söhbət nədir? İndi kimsə maraqlanırsa, maraqlananlara da, yəni burada olmayan dostlarımız da var. Bu məlumatları mütləq hər kəs əzərini çatdırsın ki, burada həm serviz var, həm aksesuarlar var, də bilgəsi olsun, uniformalar olsun, geyimləri olsun. Və sertifikatı da keçirək, yüzə, bir söz var, rastxodsuz. Rastxodsuz bir nəqliyyat növüdür. Yüzə 2,5 litr yandıra ya yandırmıyor. Yəni üstünlükləri çoxdur. Xanım hazırıq. Bir dəqiqə. Bu sizdən bizim bəlkə də sonuncu müsahibəmizdir. Adınızı bilmək olar. İnşallah rəhmətli Sevinç deməzlər. Getdik. Albi. İki dəfədir sürür. Qurban olun, aparatura daha dik bu tərəfə. Belə pis çıxmasın. Bayaqda Sevinç xanım, bayaqda uşaq o qədər qəşəy sürür. İnanırsınız, elə sevdiyim ki, sürə bilmədiniz. Ki, axır ki, burada bir nəsə kuryo sadisə yarandı. Natif hərəfin nədir, məqsədi nədir, bir də. Nəsə qəsdik hərəziyim var. Yox, tək elə olsun. Xəbərlərə istəyirəm. 3, 2, 1. Nədir? Yıxılmağı mənsizdir. Yaxşı. Yox. Şov, bu qədər. Eləyəcəm. Sevinç xanım, üzü Red Bull'a gedirsiniz. Normalde Red Bull qanadlandırır. Red Bull'a hələ qanadlandırır. Dəbilqəni mütləq taxmaq lazımdır. Yəni bəziləri olur ki, dəbilqəni taxır, amma burada ipini taxmır. Qanunda onun belə cərməsi var. Sevinç xanıma gəlin bir də motivasiya verək dostlar. 3, 2, 1 və bu ikinci Sevinç xanımdır. Görək necə olur. Onu... Davranası tökünçü da aynə bilsin. Bu da ilk dəfəydi. Kimi kimi sürür o? İlk dəfədir. Sürür hava olur. Mən maske etmə zaldır. Ha, oğurluyum onu. Oğurluyum.
Natik kömək elə.